Salam əziz izləyicilər, Türkiyənin gücü, Türkiyənin hərbi texnikasından danışacağıq. Milgem projesi, nə projesi? Artıq Türkiyə havada, quruda və dənizdə olması deməkdir. Dənizdə olan güc deməkdir. Yəni 36 aya qədər təslimat verəcəyi 6-cı, 7-ci və 8-ci gəmisini frikateyn, yəni fregat gəmiləri, raket və pulemot tam zırhlı, yəni tam mühimmatla dolu olan bir gəmisi olacaq. Düşmanların dəniz üzərində qorxusu, havada olan texnikaları zərərləşdirməsi üçün və dəniz altı qayıqlar üçün, yəni tam düşman kəsiləcək bir gəmilər düzəlir. 54 kilometr saatda gedir, 15 metr uzunluğundadır, 3000 ton tonajlığı ağırlığında olan gəmilərdir bunlar. Milgem projesinə indidən xeyirli olsun. Gəmi 75% yerli üretimdir. Yəni artıq az bir zamanda hər şeyində özü düzəldəcək gəminin. Hələ ki 75% gəminin hər şeyi özününkidir. Təşəkkürlər. Baxaq əziz.